Qazax rayonu Əhməd Seydov küçəsinin sakinləri Qazax rayon su idarəsindən şikayətçidirlər. Belə ki, xeyli müddətdir su xətlərindən biri sıradan çıxıb və küçə pis vəziyyətə düşüb. Sakinlər tez bir zamanda su xəttinin təmirini tələb edirlər. Seydov küçəsində olan bu gördüyünüz balotanı, deməli bu artizan quyusundan, artizandan gələn xəttdən, cəmaata gidən əhalidən qırılan şlanqların biridir. Bu görürsünüz ki, bax burada bu küçə bütün balotanın içindədir. Cəmaat keçəndə hoppana keçir. Bu su idarəsi hara baxır? Nə işinlə məşğuldur Qazax rayon su idarəsi ki, bu şlanqları gəlib bərpa eləmir ki, bu yayın istisində bu su boş yerə axır. İnsanların qapısına su getmir. Bax bu vəziyyətdədir. Həmçində deyim ki, elə bu artizan, bax, şikayətçidirlər. Elə biri də sakinlərdən biri Məmmədova Səkinə, Məmməd qızı. Çünki onun da qapısına heç vaxt su girib çıxmır. Baxımsızlıqdır. Xahiş edirik ki, onları işıqlandırasız. Şeyin su vəziyyəti, salam əleyküm. Su nə gündədir? Bax, bu millət də bu vəziyyətdə gedir, çıxır. Sizdən xahiş edirəm ki, baxın Qazax rayonunun suyunun vəziyyətini.